Qələbəsi ilə dünyaya səs salan Müzəffər Azərbaycan ordusunun qəhrəman hərbçilərindən, şərəfli döyüş yolu keçən qazilərimizdən biri də Beyləqan rayon sakini Həsənov Orxan Həsənoğludur. Vətən torpaqlarının azadlığı yolunda gözlərinin nurunu itirsə də, qalib hərbçimiz və ailəsi məğrurdur. Vətən savaşı başlayanda valideynlərinə belə xəbər vermədən, böyük qürurla, könüllü olaraq cəfəyə yollanan Orxanın ilk döyüş yolu Füzulidən başlayıb. İşdən gəldim evə. Gördüm ki, Orxan yox dedilər. Dedim, Orxan oradadır, dedi, Orxan gedib bankomata. Getdim bankomata, Orxan avtobus oturmuşdu, gedirdi cəfə bölgəsinə. Xeylə Füzuldə qaldı, Füzuldən sonra döyüşə-döyüşə Şuşa qədər gedib. Şuşada da daşaltı əməliyyatında gözlərini itirib, onu yoldaşı Hadurta qədər Orxan gətirib, gözləri görməyə-görməyə gecə ilə 5 saat bir çətinliklə gətirib, saldat da adını bilmirəm. Allah ona da can sağlığı versin, bu saat Şuşadadır, həmən saldat. Başımıza papağımızı qoyduq, torpaqlarımız alındı. Şükür bu günə. Yaralanandan sonra ayın 4-cü günü bir zəhv vurdu bizə. Elə bir kəlmə dedi ki, yaxşı. Sonra məlumat aldıq ki, bu gedib papalindədir, getdik yanına. Gördük ki, gözünün birini tamam iletirib, o biri gözünə də şükür bu günə, yəni bir şans var, şans var. Yəqin ki, Allahımız böyükdür, görər inşallah həkimlərimizin sayəsində. Şəhidlərimizin adı gələndə mən həmişə kövrəlirəm. Allah onlara rəhmət eləsin, qəbirlərin uğurla da olsun və bu qazilərimizin şəfasını versin. Bu günə şükür ki, bu torpaqlarımız alınıb, başımız ucadır, alnımız açıqdır. Füzulinin azad olunmasında onun şücayəti danılmazdır. Xüsusi təyinatlı dəstələrdə kəşfiyyatçı kimi döyüşən Orxan, daha sonra Xocavənd, Hadrut və Şuşa istiqamətindəki şiddətli döyüşlərin iştirakçısı olub. Elə gözlərini də Şuşada döyüş yoldaşlarını xilas edərkən itirib. Daşaltı istiqamətinin hücumda olduq. Orada hücum zamanı mənim orada yaralandım. Noyabr ayının 4-ü idi. Döyüşçü yoldaşımız var idi, döyüşçü qardaşımız vardı. O ayağından vurulmuşdu. Ona kömək eləyərkən, onu çıxardarkən həmin yerə düşdü. Haradasa bir 2 metr, 3 metrliyimizə düşdü. Mən ona baxarsam mənim gözlərim görmədi. Məni gözüm görməyərkən sağ olsun. Bir dənə səfərbərlikdən bir qardaş var idi Vahid adında, o kömək elədi mənə. Haradasa bir 5-10 kilometr mənim dağ istiqamətini aparandan sonra Əfsal adında bir oğlan, bir əsgər mənə kömək elədi, bir sözlə məni çıxarda bildilər. Çox təəssüflər olsun ki, mənim kömək elədiyim döyüşçü qardaşımız Maxi İskəndərov. Əlzamin onu mən çıxardanda, düzdür, çıxarda bildik, amma sonra eşitdim ki, o da şəhid olub. Allah ona rəhmət eləsin, Allah şəhidlərimizə rəhmət eləsin. Orxan Həsənov vətənin azadlığı uğrunda gedən ən ağır döyüş əməliyyatlarında iştirak edərək göstərdiyi şücayətə və qəhrəmanlığa görə Prezident İlham Əliyev tərəfindən Füzulinin azad olunmasına görə və Qubadlının azad olunmasına görə medalları ilə təltif olunub. Orxanın indi bir arzusu var. Görməyə şanslı olan bir gözünün nurlanması və yaralandığı Şuşanı yenidən görmək. Düzdür, mən iki gözümdən olsam da bir gözüm, bu gözüm sifətimə töküldü həmin vaxtı. Bu gözümdəki görək də Allaha şükür yerindədir indi, Allahın köməkliyinlə inşallah qismət olsa görərəm. Bir sözlə hal-hazırda görmürəm, iki gözlərimdə görmür. Gözümün biri sıradan çıxıb düzdür, amma bir gözüm müayinələr nəticəsində inşallah qismət olar görərəm. İnşallah görən mən də arzum budur ki, doğrudan həqiqətən də arzum budur ki, görəndən sonra bu döyüşdüyüm yerdə şəhid olan qardaşlarımız olan yeri, Şuşanı mən öz gözümlə görərəm. Allah nəsib eləyər mənə inşallah qismət olar. Ümid edirik, müalicələrin nəticəsi həm Orxanı, həm də doğmalarını sevindirər və onun bir gözünə işıq gələr.
Yenidən körpə qızını və azadlıqda olan Qarabağı görməsi arzusu ilə qəhrəman qazimizin tezliklə şəfa tapmasını diləyirik.